subut. Bax, qızıl qabım içi boş. Bax elə sındırıblar, amma içində bir dənə də qızılım tapılmayıb. Şikayətçi bildirir ki, o evdə olmayan zaman bir qrup MMC işçisi onların evinə daxil olub yaşlı atasını döyərək evlərindəki əşyaları pəncərədən aşağı ataraq sındırıblar. Gördüyünüz kadrlardan da məlum olur ki, evin bütün əşyaları qəsdən sındırılıb. Qızılım hamısı itib içində. Pulum hamısı itib, heç nəyimi tapmıram. Hamısı itib. Hamısı itib. Mələkim. Mən Məmmədova İsmira Tahir qızı. Nəsimirəni sahib Seynalov. 19 köhnə, yeni 35-in sakiniyəm. Mənzil 63-də yaşayırdım. Bu MMC şirkəti 2 il var ki, söküntü gedirdi bu binalarda. MMC, Azər MMC. Azər MMC şirkəti. Müəyyən insanları çıxartmışlar 2 il, qalanlar qalmışdı. Bizim də bu yaxınlarda hardasa müqaviləmizi razılaşıb, müqavilə bağlamışdıq biz bunlarla. Amma aramızda bir az olan məbləq qalmışdı ki, onu çıxanda verəcəklər mənə. Mən evdə olmadığım müddətdə, evdən çıxdığım vaxtdan sonra, mən evdən çıxdığım vaxtda yoldaşım ikinci qrup Əli Uşotlu xəstə Məmmədov Ədalət İsmailoğlu evə daxil olub, əlin qolunu bağlayıb, cibindən telefonu çıxardıblar, xəstə adamdır, o da pis hallardadır, bir dəqiqə hal-hazırda yoldaşım xəstədir, müalicədədir. Bizə qonşuyun da qapısını tutublar ki, heç kim bura müdaxil, 90 nəfər həyətə adam daxil olubdur. Bu qonşular da şahid olub görübdür, 90 nəfər adamla evə daxil olub. Bütün pəncərəni qırıb töküblər yerə, mebillərimiz, əşyalarımız, qızılımız, pulumuz, hər bir şeyimiz, sənədlərimiz. Heç hətta uşağımın şəxsiyyət vərəqəsinə qədər, nəvələmin şəxsiyyət vərəqəsinə qədər heç biri yoxdur, hər bir şey göylərdə idi. Mənim pərdələrim, çəxski lüsturlarım, hər bir şeyləmdə 3 dənə çəxski lüsturum, 2 dəs mebilmi qırıblar, divan kreslomu, əşyalarım, uşaqların paltarları, sənədlərimiz. Elə bir şeylər var ki, o keçmişin pulla qaytarılası bir şeylər deyil də. Kasetlər var, tol kasetlər, uşaqların, onların heç biri pulla qaytarılası bir şey deyil. Və mənə İlqar müəllim burada dedi ki, İsmir xan, sizin təzminatınız ödənəcək. Mən qızımın içəri girən yürəyi getdi, əşyaların ki, gördüyü heç nəyi yoxdur. O gündən bu günə ayın 11-də, iyun ayın 11-də olub bu hadisə. Və yalan vədlər verirlər, nə pulumuz ödənir, nə də heç bir şey. Bu günə qədər də uşaqlar paltarsız qalıblar, qalmışıq. Həmən günü küçədə yatıb, mən qızım maşında qalıb. Yoldaşı da evə daxil olaraq, görəndə ki, bu əşyalar qırılıb, burada bir problem yaşadıq biz. Polislərə də, bu polislər, 2 nəfər polis də o əməkdaşlarından burada olaraq, mənim yoldaşım icradan olanı, bəli, bəli, onlar bilə-bilə, onların gözlərinin qabağında ola-ola bu hadisələri törədiblər. İndi bir dəqiqə, biz çox şeylərimizi itirmişik, qalmışıq belə, nə mənə o qalan pulu aramızda verməyiblər, nə mənə təzminatımı ödəmirlər. Hal-hazırda da bu qonşular var ki, burada müqavilə də bağlamayıb, evinə daxil ola bilmir xanım bir dəqiqə. Evdə körpə nəvəsi evinə daxil ola bilmir. Bax, bir dəqiqə, baxın, nə vəziyyətə qoyublar, çəkin. Bəli, əşyalar oradadır. Əşyalar oradadır, yuxarıda bir həkim var, o da, bu xanım da. Bir dəqiqə müqavilə də bağlanmayıblar. Yenə mən müqavilə bağlamışam, yalan danışa bilmərəm. Amma xanım müqaviləsini bağlamamışdı. Hal-hazırda da tüm günü küçələrdə yatır ki, uşağın əşyalarını dağıtmasınlar. Mənim günümə ən azından düşməsin. Bax, bu qədər. Yaxşı, bununla mən prezidentimizə güvənirəm. Mən inanıram ki, İlham Əliyevin bundan xəbəri yoxdur. Bunlar təxribat aparırlar. İnsanları İlham Əliyevə qarşı qaldırırlar. Mən belə deyərdim. Mən özüm də məcburi köşkün atamam. Mən prezidentimə güvənirəm. Mən küçədə adam göndərsin baxsa, mən küçədəyəm. Hansı əsasla müqavilə bağlamadan? Bağlamamışıq. Bütün hamadar bilir, bütün qonşular bunu təsdiq edə bilər ki, mən müqavilə bağlamamışam. Bəs hansı əsasla çıxarıblar sizə? Nə deyib çıxardılar? Həyətə düşmüşəm, pləkən uçurub. Uçurub ki, siz yuxarı qalxa bilmirik? Qalxa bilmirik, bir həftədir. Bir həftədir qalxa bilmirik.